Keçən videoda biz tam dövrə üçün om qanununu hesabladıq. Verilmiş bütün cərəyan şiddəti və gərginlikləri hesablamaq üçün 4 ədəd tənlik qurduq. İndi isə bunlara hesablayacağıq. 4 dəyişənlilik xətti tənliyi həll etmək riyazi bacarıq tələb edir. İndi tənliklərimi buraya yazmaq və biraz da səliqəyə salmaq istəyirəm. İlk öncə gərginliyin ifadəsini buraya yazmaqla başlamaq istəyirəm. İfadəmiz U1 + U2 = US olacaq. I tənliyini də həmçinin aşağıda yazaq. Belə ki, I1 - I2 = IS. İndi isə burada 4 ədəd dəyişənin mövcuddur. Bu ifadələrə əsaslanaraq burada bəzi əvəz etmələr edəcəyəm. Bunlar mənim Ohm qanunundan alınan ifadələrimdir. Beləliklə, gərginliyi əvəz etmək üçün bunlardan istifadə edək. Bütün bunları gərginliyin düsturlarına əsasında edəcəyik. İlk tənliyimizdə U1 çevrilib R1 I1 + R2 I2 olacaq. O da bərabərdir US. İkinci tənlik olduğu kimi qalacaq. I1 - I2 = IS. Növbəti addımda isə cərəyan şiddətlərindən birini aradan qaldırmaq yolunu fikirləşməliyik. Düşünürəm ki, I2-ni aradan qaldıracam. Bu ifadəni R-ə vurub sonra isə toplasam onu tapa bilərəm. İlk öncə R-ə vuraq. 1-ci tənliyi yenidən yazaq. R1 I1 + R2 I2 = US və aşağıda r2 i1 - r2 i2 = olacaq r2 is yazıram. Bu tənlikləri toplayacağıq. Görürük ki, bunlar ixtisar gedirlər. Onu mötərizədə r1 + r2 vurulsun i1 bərabərdir us + r2 is yazaraq sonlandırmaq istəyirəm. Beləcə cavabı i1 üçün düstur şəklində aldım. i1 bərabərdir us + r2 i2 bölünsün r1 + r2 İndi isə bunlara həqiqi dəyər verərək məsələni həll etmək istəyirəm. Davam edirik. Gəlin həqiqi dövrəni yenidən çəkim. Bizim 15 voltluq gərginlik mənbəyimiz vardır. Bu cərəyan 4 kiloohmluq rezistor axır. Bu R1 olacaq. Burada 2 ohmluq rezistorumuz daha vardır. Həmçinin 3 milliamperə bərabər olan ampermetrimiz vardır və biz bunun I1 və I2 olduğunu üzə çıxarmaq istəyirik. Bunlar 2 bilinməyən cərəyan şiddətləridir. Gəlin baxaq görək onları tapa biləcəyikmi. Beləliklə, I1 bərabərdir US, yəni 15^22000-dir vurulsun IS 3 milliamper bölünsün 4000^2000. Mi? Hesablayaq. Cavab 15^2000 vurulsun 3 milliamper bərabər olacaq 6 volta. Bu da voltdur. Bölünsün 6000-ə bərabərdir 21 volt. Bölünsün 6000-ə bərabərdir 3.5 milliamperə. Cavabı aldıq. İ1 3.5 milli amperdir. Bilinməyən cərəyan şiddətlərindən birdən artıq tapdıq. İndi isə o birini tapmaq istəyirik. Onu buradan tapacağıq. İ2-ni tapa bilərik. Mənfi -İ2 = İe - İ1-ə. O da bərabərdir 3 milli amper - 3.5 milli amper = -0.5 milli amperə. Gəlin mənfi işarələrindən qurtulaq. İ2 = 0.5 milli amperə. Bu buranın qiymətidir. Gəlin cavablarımızı dörbucağın içərisinə alaq. Bu biri, bu da digəridir. Hansı ki, I2 və I1-ə uyğun gəlir. Gəlin gərginlikləri taparaq yekunlaşdıraq. 4 k rezistorunun ətrafındakı gərginliyi tapmaq üçün Ohm qanunundan istifadə edə bilərik və bu U1 olacaqdır. U1 I-yə o da 3.5 milliamper vurulsun 4000-ə bərabərdir. 4000 * 10 və bu da bərabərdir 3.5 * 4, yəni 14 V. Biz milli amperi kilooma vurduğumuz zaman sıfırlar silinəcək və cavabda volt alınacaq. Beləliklə U1 14 volta bərabər oldu. Sonuncu gərginliyimiz isə U2 buradakı gərginlikdir. U2 bərabərdir I2-yə. Hansı ki 0.5 milli amper tapmışdıq. 0.5 milli amper vurulsun 2010. Beləliklə U2 1 volta bərabərdir. Nəhayət dövrəmizin bütün kəmiyyətlərini tapdıq. Bu etdiyimiz tam dövrənin Ohm qanununu istifadə etməklə analiz adlanır.